Azizinem, analar, ömür, vaxtan analar. Kölgənizdə biz olaq, min yaşayın analar. Əzizim, hana bizdə, xalçıya hana bizdə. Tanrı tək müqəddəsdir, həmişə ana bizdə. Əgər bütün bəşəriyyət ədvi canım ola, ürək süqut eləməz aldığım ətanətdən. Ricab-ı xövf və məkan vermərəm gər alimlər, min il də vəz edələr dəhşət-ü qiyamətdən. Fələnklər tuta dövrüm, çəkinmərəm əsla, və ya ki, vəd edələr dövləti cəhanı mənə, ki, bir kəsə baş əyib, içimi bəyan eyliyim. Əylmərəm nə ki, yer, versələr səmanı mənə. Yanımda gərcəllat dur əlində şəmşiri, ölüm gücü ilə hökm edə mənə oğlum təslim, əylmərəm yenə haşa, ölüm nədir ki, onun gücü ilə xalqa həqirana eyliyim təzi? Cahında yox elə bir qüvvə ki, baş əyim ona mən. Fəqət nə güclü, nə zəyif bir vücud var yahu, ki hazıram yıxılıb hər gün xaki payinə, öpüm ayağını iciylə. Kimdir o? Nədir o? Ana. Ana. O adın qarşısında bir qul tək həmişə səcdədə durmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm bəzmü istirahətdir. Əsəy külək, bağır ey bəhri biyaban ləfələn, atıl cahana sən ey yıldırmalış farla, gürulda taqi səmavi gürulda çatla dağıl, sön ey günəş yağışını yağdır ey bulud. Ağla. Bunlar mənə əsər eylərmi? Mütləqə yox. Yox. Fəqət ana, o adın qarşısında, o taç bağrına basaraq, desin mən layla, təbəssüm oynadaraq, titriyən dodağımda, bütün vücudum əsər, ruhum eyliyər pərvaz, uçar səmalara o aləm xəyalətdə, yatar. Ölər bədənin, nitqidən düşər bir söz. Ana, ay ana, sənə mən rahibəm itayətdə.